Ali Məhkəmədə Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucovun kassasiya şikayətinə baxılıb. Vəkili Cavad Cavadov açıqlamasında bildirib ki, hakim Əli Seyfəliyevin sədrliyi ilə keçirilən prosesdə Əziz Orucovun ittiham edildiyi qanunsuz sahibkarlıq maddəsinə xitam verilib və bu epizod üzrə günahı olmadığı bildirilib. Cinayət Məcəlləsinin 308.2-ci maddəsi üzrə ittiham 308.1-ci bəndə tövsiyə edilib. Əziz Orucova 3 il sınaq müddəti olmaqla şərti cəza verilib. Əziz Orucov özü prosesdə iştirak etməyib. Artıq saxlandığı təcridxanadan azadlığa buraxılıb. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Əziz Orucov 6 il müddətində azadlıqdan məhrum edilmişdi. Bugün Azərbaycan Respublikasının Prezidenti yanında Əhv Məsələləri Komissiyasının iclası keçirilib. İclasda Əhvlə bağlı 100-ə yaxın müraciətə baxılıb və onların əksəriyyətinə müsbət rəy verilib. İndiyənədək keçirilən iclaslarda 500-ə yaxın müraciət baxılıb. Qeyd edək ki, komissiyanın iclasları yekunlaşandan sonra əfv olunacaq şəxslərin siyahısı Prezidentə təqdim olunacaq. Milli Şura və Müsavat növbəti mitinqi aprelin 14-ünə təyin etdi. Saxta seçkilərdən dərhal sonra 14 apreldə saat 15:00-da məhsul stadionunda keçiriləcək. Yalançılara, talançılara, seçkini saxtalaşdıranlara yox deyəcəyik. İlham Əliyev elə bilməsin ki, 11 aprel saxtakarlığı xalqı ruhdan salacaq, onun özgüvənini sarsıdacaq. Qətiyyən daha ciddi, daha kütləvi və qalibiyyətli mübarizə hələ qarşıdadır. Aprelin 5-i həbs müddəti bitən 3 hicab məhbusu azadlığa buraxılıb. Cəza müddəti bitən keçmiş siyasi məhbuslar Rövşən Allahverdiyev, Tərlan Ağadadaşov və İlham Hətəmov 2012-ci ilin oktyabrın 5-də Təhsil Nazirliyinin qarşısında keçirilən etiraz aksiyası zamanı saxlanılıblar. Məhkəmənin hökmü ilə 5 il 6 ay müddətində azadlıqdan məhrum ediliblər.